qırğınlar eləyibmi? Şamaxıda qırğın elədi bu adam, Bakıda qırğın elədi, Qubada qırğın elədi, Şirvanşahların qəbirlərini açdı, yandırdı. Sultan Səlim Təbrizdən çıxıb gedir, hətta yazırlar ki, onun qoyduğu qarnizonu bir gün içində yox edir qızılbaşlar. Yəni gələn kimi yox edirlər. Heç Anasını öldürübmü? Adam anasını öldürər. Bu heç olmaz. Şah İsmailin türk dilini dövlət dili elan eləməsi. Türk dilində danışıblar. İran hakimi deyirlər, Kürd kökəni deyirlər. Şah İsmaildə 3 böyük qan var. Çaldıran savaşından sonra Şah İsmail həqiqətən depressivləşibmi? Şah İsmail dünyada ən çox təkbətək döyüşlərə getmiş şahdır. Problemi bilsən nə idi? Tabe olursan, olmursan, kələn getdi. Və buydu. Deyirlər ki, xanımın əsir düşür, düzdür. Tarixdə mən belə deyim də, bəlkə Şah İsmail qədər iftira atılan ikinci bir hökmdar yoxdur. Yəni. Salamlar hər kəsə. Bu gün Şah İsmail Xətai ilə bağlı danışacağıq və Elşad bəy bizim qonağımızdır. Nəyə görə Elşad bəy? Çünki TikTokda, Instagramda və digər sosial şəbəkələrdə bu mövzu ilə bağlı ən çox videonu o çəkir. Bir növ şaha atılan iftiralara cavab verir. Buna görə də düşünürəm ki, bu mövzuda çox bacarıqlıdır, çox məlumatlıdır. Ona görə də bu verilişi onunla etmək istədik. Təşəkkür edirik gəldiyiniz üçün. Çox sağ olun, Uğur qardaş, Allah razı olsun. Hə, bu sonuncu siz idisə dediyim, sonra səndən baş davam edəcəm. Problem yoxdur qardaş. O zaman tez mövzuya keçək, başlayaq. Mütləq. Demək, Səvilərlə bağlı çoxlu yanaşma var, bilirsən. Birinci gəl elə birbaşa mənşəb, kök məsələsindən danışaq. Deyirlər ki, bu adam özlərinə Seyid deyir, ərəb. Türk dilində danışıblar. İran hakimi deyirlər, Kürd kökəni deyirlər. Burada bir absurdluq var. Bununla bağlı fikirlərin. Əslində belə deyim, birindən başqa əksər səsi doğrudur. Kürdlüyü çıxmaq şərti ilə. Hakimiyyətin legitimliyi üçün lazım olan əsas şeylər nə idi? Mütləq şəkildə nə olmalıdır? Oturduğu taxt, ad, şah ünvanı, soylu qan olmalıdır. Din və legitimlik üçün. Hə, soylu qan olmalıdır ki, sən gəlib şah olasan. Yəni soylu qanın yoxsa sultan və ya şah olma ehtimalın çox az olur, düzdür? Bəli. Şah İsmaildə 3 böyük qan var. Birincisi təbii ki, soylu türk qanı, ikincisi Seyidlik, peyğəmbər nəslindən gəlmək, üçüncüsü Roma Pontus imperiyasından gələn qan. Bu necə olur? Uzun Həsən evlənir kimlə? Aləmşah bəyimlə. Aləmşah bəyim kimdir? Roma Pontus imperiyasının imperatorunun qızıdır. Düzdür? Beləliklə həm Uzun Həsənin qanı, həm Roma qanı gəlir Şah İsmailin ana tərəfindən. Ata tərəfindən isə bir tərəfi gedir şəcərə ilə çıxır peyğəmbər tərəfə, digər tərəfdən qanı gedir yenə türklərə. Çünki burada çoxlu mənbələr var. Yəni istər Səffətüs Safa olsun, istər İskəndər bəy Münşinin tarixi Şah İsmail, tarix Alamaraya Şah İsmail, tarix Alamaraya Şah Abbas, digər əsərlər, anonim tarixçilərin yazdıqları bunların hamısı var. Detal bir demək olar, yəni hansıdır. Okay, çox yaxşı. Onda belə söyləyim, bunu tarixlə bənzətməyə başlasaq. Məsələn, Səlcuq imperiyası bir növ hərbi aristokrat idi, amma xəlifədən dini legitimliyi almaq üçün xəlifəni əlaq qurdular. Şah İsmail bunu ikisini birləşdirib özündə. Hə, amma özü nə deyim, belə deyim də, məsələn, Səffətüs Safada yazılan şeylər Şah İsmail dövründə hakimiyyətə gələndən sonra yazılan şeylər deyil. Ondan əvvəl yazılan şeylərdir. Şeyx Səfiyyəddin haqqında yazılan və yaxud da onun oğlu haqqında yazılan, Firuz Şah haqqında yazılan, bunların hamısı Şah İsmaildən əvvəl yazılır. İndi bildim ki, türklərdən hərbi aristokrat təbəqəsidir o heç, yəni o ən əsasıdır. Sonra ikinci ən əsası çox güclü dini mənşədir ki, burada istəsəz xalq üzərində reputasiyasını qurmaq üçün. Üçüncü söylədin ki, Roma. Hə, Roma. Bir növ o Roma qanı. Bəs ondan istifadə edibmi? Heç istifadə eləməyib. Hə, ehtiyacı onun üçün. Bazı Trabzonu yox eləmişlər. Mənim qarşılaşdığım heç istifadə edilməyib. Bəlkə də hardasa var. Çünki o qədər geniş mənbələrdir ki, yəni təkcə 1300 səhifəli, Səffətüs Safa 1300 səhifəli İbn Bərzaq. Yəni onun hamısını oxumamışam, amma Namiq Musalın araşdırmalarına baxmışam. O yetərincə kifayət edir. Səffətüs Safanın fərqli illərində 6 hissəsində Piri Türkü Peykər adı ilə anılır. Mən bunları rəsmi şəkildə deyə bilərəm sizə hansı vardı, qoy deyim. Orijinal Səffətüs Safanın Leyden nüsxəsində Şeyx Səfi Türkoğlu kimi qeyd olunur. Birinci vərəq 13-cü bab. Bir gün şeyx oturmuşdu, gördü ki, mehrab yarıldı və oradan birisi çıxaraq şeyxə ey Türk piri deyə səsləndi. Şeyxə Türk piri deyərdilər. İkinci vərəq 14-15-ci baba aiddir bu. Əmir Abdullah uzun müddət susub başını aşağı əydi, sonra başını qaldırıb dedi: ey Türk piri, bizim himmət quşumuz buraya qədər uça bilmədi. Əmir Abdullah bu halı görüncə, ey Türk piri, dünyanın şərqindən qərbinə qədər sənin bu halını və vəziyyətini həll edəcək Şeyx Zahid Gilanidən başqa heç kəs deyil. Belə 6 dənə mənbə var, hamısını saymıram ki, çox uzun getməsin. Aşağıya da qoyacaq mənbələri. Çox qəşəng. Kimsəsə baxa bilər.
Əlavələrim də var. Məsələn, Səffətüs Səfadan başqa Şah İsmayılın öz dövründə yazılmış Fütuhat-ı Şah əsəri var. İbrahim Əmini yazıb. Orada Şah İsmayıl haqqında həm ərəbdən gələn şəcərəni qeyd edir. İmam Musa icazıma gəlib çıxır. Həm də Şah İsmayılın Türk Piri Peykər adlı adlandırır orada da. Yəni mənbələrə baxırsınız çoxdur. Məsələn, Məhəmməd Yusif Qəzvini var. Xaldabelin əsərində deyir. Sonra Şeyx Hüseyn Zahidi var. O da Türk və Seyid adı ilə yad eləyir. Sonra İskəndər bəy Münşi. Sonra bir də çoxlu şeirlər var burada. Dövrünün şairləri məsələn deyir. Məsələn, qoy var olsun türk zəban, şah xətayı, şah xətayı. Nə gözəl. Yəni türk dilli. Türk dilli, türk zəban, türk dilli. Və yaxud da Şah İsmayılın özü öz əsərində deyir. Sən ey türk pəri dilbər, əcaib süni vəzdansan, görəndən bərli rüxsarın, sözüm Allahu Əkbərdir. Özünə ey türk pəri dilbər deyir. Bir şey söyləyim, buna əlavə olaraq bilirsiniz də, o dövrlərdə həm də türk bir sifət kimi istifadə olunurdu. Bir şeyin yaxşı olduğunu ifadə eləmək üçün. Nizami Gəncəvdə də səhv eləmirəmsə var. Bunun bir çox səbəbi ola bilər. Böyük ehtimalla türklər savaşçı aristokrat kimi gələndə qəhrəman kimi, Marvel qəhrəmanı kimi görsənirlər gözlərinə. Eyni zamanda da bura regiona gələndə daha ağ rəngli olduqlarına görə də ola bilər. Çox detal və çox versiya var. Amma fakt budur ki, bəli, yəni türk sözü həm sifət kimi də istifadə olunur, amma burada məncə etnik mənşəni bildirir. Amma burada bir əlavə də olmalıdır. İstəyir bu Kürd kökənli olsun, istəyir olsun Efiopiya kökənli, nə bilim, istəyir Mərakeşli olsun. Mənası yoxdur bunun. Hansı dillə danışıbsa o millətə mənsubdur. Bir də Kürd söhbətini də aydınlaşdırım. O əslində nədir? Firuz Fərdinşah Külahın aid edilir Əl-Kürdü nisbəsi. Onu da İranlı bir tarixçi Əhməd Kəsrəvi bildiyin yola verib də başa düşdün. Əhməd Kəsrəvi, o zaten bilirsən də Pəhləvilərə işləyir. Pəhləvilərə işləyən bir adamdır və bildiyin yola verib onu kürdləşdirib ki, niyə? Çünki Şah İsmayıl qızılbaşlıq ideologiyasının yaradıcısıdır. Yaradıcısı deyil, əslində yəni daha genişləndirəndir. Və bu səbəbdən də Pəhləvi o rejimi qızılbaşları biraz siz Kürd olmusunuzsa söhbətlər açsın deyə belə bir şeylər eləmiş ola bilər deyə təxmin edirəm. Yəni belə deyim də, o çox düz vurğuladın. 20-ci əsrdə düzdür, yəni Əhməd Kəsrəvin yaxşı əsərləri də var. Buna şübhə yox, amma günün sonunda Pəhləvilərin fars milliyyətçiliyi yaratmaq o ideologiyasının altını doldurmaq üçün tarixşünaslı işləyib deyə çox da inandırıcı mənbə deyil. Razıyam. Bir dənə də son bir şey bu mənbə ilə bağlı mənə maraqlı gəlir. Şah İsmayıl öz övladlarının adını böyüsə Şahnamədən götürərək qoyub. Bu düz məsələdir? Hamısını yox. Əksəriyyətini. Məsələn, Təhmanasibə, Samı. Arasında o da var, amma olmayanlar da var. Sən bunu hər zaman söyləyirlər ki, sosial mediada və digər yerlərdə ki, Şah İsmayıl bir fars kültürü aşiqi olub nəticədə. Yox. Mən düşünürəm ki, bu sinkretik mədəniyyət, bir-birinə qarışmış mədəniyyət çox normaldır. Yox, bir sənətlər, yəni fars aşiqi olub deyə bir şey yoxdur. Bu dəqiqə məsələn günümüzdə fars kültürünün aşiqi olub. Kültürü aşiqi. Günümüzdə məsələn nətər deyim, nə var? İngilis dili beynəlxalq dil sayılır. Düzdür? Bir insan yaxşı bir yerdə işə girmək üçün ingilis dilini öyrənir. Məsələn, mən türkəm öyrənmişəm və araşdırmalarımı o dildə edirəm. O demək ki, mən İngiltərəni sevirəm. Yox. Sadəcə ingilis dili lazımdır deyə onu istifadə edirsən. Və yaxud da deyək ki, ingilis dilində filmə baxırsan, əsər oxuyursan, ingilis dilini ona görə sevə bilərsən. Amma bu sənin ingilis olman və ya ingilis sevdalısı olman anlamına gəlmir. Doğru. Əla. Bizim kənddə Engels adı var, qaqa. O da yəni çox normaldır. Marksizm vaxtında. Burada yazmışam, qeyd edim deyim. Şah İsmayılın möhürləri var da, məsələn, məktublaşmaları var. Məktublaşmalarında onun istifadə etdiyi möhürlərdən biri mənim bu yaxında Anar Qutay var, dostum, o mənə göndərdi. Mən onu tanıyıram. Yəni tanıyırsan. Kağan möhrü var onda. Yəni məktublarına vurduğu peçatda kağan var, mən onu aşağı qoyacağam, imzası var. Yəni bu bilsiz nə deməkdir? Şah İsmayıl Göktürk mədəniyyətinə qədər olan türk tarixini bilir və döyüş strategiyası da hər şey zaten türk stilindədir. Ordusunun 90% türkdür. Əmirlərinin 72 əmrinin 69-u türkdür. Yəni bu adam 90% türk işlərini görürdü, ancaq başqa heç nə görmüyor. Düzdür. Bir şey deyim, bu əslində Qacarlarda da var. Hətta Qacarlarda Xaqan belə yazılır. İngilis də Wikipediyada belə var deyə. Xaqanların xaqanı, şahların şahı, şah. Çünki türk hökmdarlarının 90%-ində bu var. Amma qəribədir ki, məsələn Osmanlıda Xaqan yoxdur. Təbii ki. Osmanlı daha teokratik. Roma mədəniyyətinə daha Fatihdən sonra daha çox yaxınlaşır. Onlar da Qeysərdir də, yəni Sezar. Bir şey söyləyim, əlavə olaraq. Bəli. Kaiser Alman versiyasıdır. Reich sözü də oradan gəlir, Rex sözü, bunlar da hamısı bir-birinə yaxındır. İngiliscə Rex sözü, zəngin deməkdir, yəni zadəcə. Bir şey deyim, bunu bildik, yəni artıq etnik
Məişədən danışmaqdansa keçir növbət məsələlərə. Türkmənlər onu necə görürdülər? Məsələn, bunu nəyə görə sual verirəm? Bəziləri iddia edir ki, Şah İsmayıl gəldi, türkmənləri aldatdı, yığdı, arxasına getdi, İranda hakimiyyətə gəldi. Sonra türkmənləri vurdu atdı. Türkmənlər tərəf vurub atırsa 1736-da türkmənlərdən gəlir, əşar olaraq başa getdi. Düzdür, məntiqsizdir. Çox məntiqsizdir. Hə, buna cavab olaraq, yəni məsələn, türkmənlər onu necə görürdü? Türkmənlər onu bir qəhrəman, bir nə bilim xilaskar kimi görürdülər. İdeal model. İdeal model görürdülər. Niyə? Çünki çoxlu hakimiyyətlər, dövlətlər çoxlu yürüşlər, işğallar edirdilər və zülmlər edirdilər, vergilər artıq qoydular və s. və ilaxır. Amma Şah İsmayıl və onun əslində bu təkcə Şah İsmayıla aid deyil, onun babaları, ataları, yəni şeyx ocağı cəmaata çox yaxşı davranırdı. Əmir Teymur gəlib orada yürüşlər, zadlar eləyəndə o insanlara pulla alırdı, əsirləri azad elətdirirdi və s. və ilaxır. Təbii ki, bu insanlarda bir düşüncə yaratmışdı ki, bunlar yaxşı insandılar. Hətta belə deyim, Şah İsmayıl yürüşə gedən zaman səhv eləmirəmsə, hansı tayfa idi? Rumlu tayfası ya Şamlı tayfası, bu ikisindən birində bir tayfanın bəyi evlənir. Toy axşamıdır. Toy axşamında xəbər gəlib çatır ki, Şah İsmayıl yürüşə gedir. Qəzaya gedir də, artıq çıxıb 7 dənə öz yaxın adamı ilə yavaş-yavaş artırdı adamlar. Bu və bunların yaxınlığından keçir. Həmin bəy öz toyunu qoyur, gəlini otaqda qoyur. Bəy otağına girmədən qılıncını, atını götürüb gedir Şah İsmayıla qoşulur. Yəni bu dərəcədə sevirdilər Şah İsmayılı. Toyunu qoyub ondan döyüşə gedəcək. Mən də eləyərdim. Mən qardaş Şah İsmayılı gördüm gedərsən, arxasına gedərsən, nə etməzsən? Və sonra deyirəm, qəza çox deyə bilərəm. İş evlənmir, bir dəfə deyə bilərəm. Onlar da bir dəfə deyə bilərmirdi. Onlar çox evlər. Ən belə problematik yerə gəldik. Amma mən görə heç problemli deyil. Çünki tarixi yenə deyirəm, bütün dünya tarixini oxuduqca görürsən ki, boş şeydir. Qırğınlar eləyibmi? Bu suala işləndə gülmək gəlir avtomatik niyə? Bu bizə nəyə oxşuyur? Yəni belə Şah İsmayıl o boyda zəfər falan, döyüşlər falan məsələ təsəvvürlə oturub belə yuxudan durur səhər çağı deyir. Hüseyn bəylə bu gün haranı qırırıq? Deyir ki, baxır. Gedək bu gün başını qıraq falan. Ya da şey də var ya, Faruk əczaməsi, fikirləşmək zət. Boş işləmə belə bir şeydir. Ancaq belə qırğın. Şamaxıda qırğın elədi bu adam, Bakıda qırğın elədi, Qubada qırğın elədi. Nə bilim hansı alimin məzarını açdı, yandırdı, Şirvanşahların qəbirlərini açdı, yandırdı. Nə bilim getdi Özbəkistanda 40 min adam öldü. 40 min alim öldürdü. 40 min alim adam yox, alim ki, sən bir antropoloq adamsan da, səncə o dövrdə Orta Asiyadakı bir şəhərdə nə qədər adam yaşayardı? O baxır şəhərə, məsəl üçün ortalamada, yəni təqribi fərqanə, yəni 1 milyon olardı, 100 min olardı, 40 min olardı, 200 min olardı. Təxminən 100 minə yaxın, maksimumda. O da bilirsən hansı region, Fərqanə kimi şəhər, Hətta mən Səmərqənd kimi, Buxara kimi yerlərdə bəlkə olardı. Yəni 40 min alim yoxdur. Hətta olsa bu gün olmazdı. O 100%. Amma alim də din adam mənasını verir. Belə deyim, 5-10 min alim zaten o dövrdə ya tip üzrə alimdir, ya sənətlə bağlı bir şeydir, ya da ki bildiyin din alimidir. Bəli. Düzdür? Əsaslı din alimləri sayılır. Yəni böyük ehtimal Şah İsmayıl təriqət söhbətincə din alimləri öldürə bilərdi. Yəni bir şəhərdə nə qədər din alimi ola bilər? Bu arada özbəklərin hücumları olur hər dəfə Xorasana. Sünnilərin və şiələr elə bir növ. Orada da onlar da çox qırırlar. Yəni bu əslində din məsələsi deyil. Bu regionda üstünlük qurmaq üçün xalq üzərinə terror yaymaqdır ki, buna tabe olsun. Bu qədər. Yəni qırğın olması birincisi mümkün deyil. Niyə? Bunun çox səbəbi var. Məsələn Şah İsmayıl Bakıya yürüş edir. Bakıdakı qırğın deyim. Bakıya yürüş edir. Bakı təslim olmur. Şah İsmayılın elçisinin başını kəsib nizə keçirdilər. Şah İsmayıl da belə sən qudurmusan, mənim elçim. Elçinin başı kəsmək nə deməkdir? Müharibə səbəbi. Gəlir döyüşə başlayır və şəhəri yəni yox eləyir də, şəhər yox eləyir, yəni qalanı yox eləyir məndə. Əhaliyə heç nə eləmir. Yenə də səhv başa düşürlər bir də. Və girir içəri, əsgərlər döyüşə içəri girəndə əhalidən yuxarı gələn ağsaqqallar Quranı boynundan asır. O köhnə ərəb adətidir əslində, amma yəni eləyiblər də, düşdülər də. Normal Quranı və qolçaqlarını boynundan asıb Şah İsmayılın qabağına gəlirlər ki, əfv eləyirik, biz əhaliyə toxunma. Şah İsmayıl əhaliyə deyir ki, əhali getsin bu tərəfə. O kim idi o Bakıda mənim? Hə, elitaya hücum edir. O elitada kim idi mənim? Elçimin başını kəsən. Onların kim ki o rəhbərlikdə idi, onların hamısının başlarını kəsib, nizələrə keçirib, tuğlarına keçib, o özü də başı kəsib tuğa keçirmək türk adətidir. Yəni bunu bildiyin Əmir Teymurdan tutmuş hamısı eləyib. Çingiz xan zaten yəni bunu başqalar deyir, başqa millətlər deyir. Yəni bunu eləyir. Bunu da eləməlidir. Onu eləməsə bu sabah başqa yerə elçi göndərəndə yenə elçinin başını kəsib qoyub göndərəcəklər ona. O atasının, qardaşının və babasının qisasını almaq üçün də qırğın etməyib səncə? Qırğın deyil, o döyüşdür. Məsələn, Şirvanşah Fərrux Yasar üzərinə gedir birinci. Buna deyirlər ki, gedək Ağqoyunlu'nun döyüşü. Deyir, yox, mən birinci atamın qisasını alacağam. Yəni, babalarımın qisasını alacağam. O birbaşa gedir Kür çayına keçir, Şirvanşah Fərrux Yasarı öldürür. Ondan sonra Gülüstan qalasını mühasirə eləyir. Ondan sonra təzədən yenə gəlir Bakıya və s. Çox əsas detal idi, mən bunu bilmək istəyirdim. Ümumiyyətlə qırğın etməsi, yəni heç mi olmayıb?
Yəni Şah İsmayıl heç bir halda yerli əhalidən heç kəsi qırmayıb. Bax belə deyim sənə. Şah İsmayıl Təbrizi ələ keçirdir. Təbrizdə qırğın edirdilər. Özü də çox biri 500 min adam öldürüb, biri 1 milyon adam öldürdüyünü yazmışdı. O Azərbaycanda yox idi. Nəysə, və Sultan Səlim gəlib Təbrizi ələ keçirdir. Təbrizi ələ keçirəndən sonra Təbrizdən 100 min sünni adam və çoxlu üləma aparır. Əgər Şah İsmayıl, o vaxta kimi də Şah İsmayıl neçə ildir ki, Təbrizi fəth etmişdi? 14 il idi. 14 il ərzində nətər 100 min insan orada sünni qala bilərdi? Əgər Şah İsmayıl qırğın eləsəydi. Yaxud adam qırğın eləmişsə sırf ideologiyaya görə. Niyə Şirvanşahla sünni olduğuna görə evlənir, qızını alır, öz qızını ona verir. Daha sonra vəzirlərindən biri yenə sünni əqidəsində olan bir şəxs idi. Yəni bu adamın şeyi yox idi. Nə ideologiya, nə problemi bilsən nə idi? Tabe olursan, olmursan, kəllən getdi. Bax buydu. Amma yerli əhalidən söhbət deyil də, yəni söhbət hakimdən gedir. Niyə o yerli əhalini öldürsün? Və yerli əhalini öldürsə kimdən vergi alacaq? Kimi tabe eləyəcək özünü? Tarixdə gəlib bənzətmə eləyək yenə. Bir detal söyləyim. Bilirsən də Frank, Alman və İtaliya tarixinin ən böyük şəxsiyyətlərindən biri, ümumiyyətlə Avropanı birləşdirmək istəyən adam Böyük Karl olub. Böyük Karl öz millətinə, yəni Alman dilli bir Sakson xalqına, Frank dili Alman dilidir. Bu da Saksondur, German dili, Alman dilidir. Qırğın törədib. Yəni Sakson ölkəsini yerindən, üzündən silib xristianlaşdırıb onlar. Məcburən paqanlığı xristianlığa gətirib. Böyük Karl amma bir dəfə bir fransız və ya Almanın onu mən sırf bu döyüşə görə, yəni Saksonları bunu elədiyinə görə aşağıladan görməmişəm. Səbəblər həm şişirdilər, Şah İsmayıl elədiyini həm şişirdilər. Həm də ki, bunu mən düşünürəm ki, daha subyektiv yanaşırlar. Yəni çox ideoloji baxırlar məsələyə. Yəni bu dünya tarixində hamısı da var. Oduna buna da var. Yaponların böyük hökmdarı. O da qırğın eləyib. Normaldır. Nə donadı? Nə donadı? O da nabuna da. Neyini qardaş? Yəni hamısının tarixində var bu, çox normaldır. Yox qardaşım, Əmir Teymuru götür, Yavuz Sultan Səlimin özünü götür. Onun yanında məncə o heç də. Nadir yanında az, Teymurun yanında az. Yavuz Sultan Səlimi götür. Nə bilim, Çingiz götürmə onu. O götürəndə batır. Sonra nə bilim, çox uzağa getməyə. Fatih Sultan Məhəmməd. Yəni tabe olmayanı nə edirdi? Öldürür. Kəlləsini gedir. Çox normaldır da yəni. Adamlar öz qardaşlarını öldürürlər. Uşaqlarını belə öldürür. Sultan Süleymanın övladlarını öldürür. Bax kitab olmadığını. Məsələn, Manzurların Çin işğalı, qırğındır. Çox normaldır bu. Bu türk törəsidir özdə həm. İndi növbəti bir gülməli sual verim. Anasını öldürübmü? Adam anasını öldürər. Bu heç olmaz. Bunu da yəni aydınlığa gətirək. Çünki bu bir dənə kanal var. O da cic danışırdı bu barədə dəqiqə başı. Açıqlama olsun ona. Deyir ki, Şeyx Heydər Şahdağ döyüşündə öldürülür. O öldürülən 28 yaşı var idi və onun 3 dənə arvadı var idi. Aləmşah bəyim, Uzun Həsənin qızı, Ana xatun, Çərkəz cariyə və üçüncüsünün adı bilinmir. Bu evlilikdən onun 8 qız, 7 oğlu var idi. Adamın 28 yaşında 8 qız, 7 oğlu var, biz də evlənməmişik. Və bunun Aləmşah bəyimdən olan oğlu zaten Sultan Əli Şəməsi döyüşündə öldürülür. Digər qardaşı İbrahim, bütün ailə qardaşlar da çox maraqlıdır. Öldürüləndən sonra bütün ailə İstəxr qalasına sürgün edilir. Orada əsirlikdə qalır. Əsirliyə gedən zaman bunun demək digər qardaşların adı nə idi? Ana xatunun olan qardaşları idi. Mahmud, Davud, Həsən, Süleyman. Mahmud yolda İstəxr qalasına gedən zaman xəstələnir, ölür. Daha sonra bu qalaya çatırlar. Qaladan İbrahim daha tez çıxır və gedir Ərdəbilə, anasının yanına. Şah İsmayıl isə Gilana qaçırdılar. Digər qardaşlar da hərəsi bir tərəfə qaçırılır, ya Gilana, ya Ərdəbilə falan bu formada. İbrahim Şah İsmayılın zəfərlərinin hamısında yanında olmuş, ən böyük dəstəkçisi olmuş, sərkərdələrindən biri olmuş. Təbrizdəki kürdləri məğlub edib, divan tutub, özün bilirsən. Kürdisyançılara hücum edir Təbrizdə. Yenə deyirəm, əhaliyə divan tutmur, üsyançılara divan tutur, döyüşçülərə divan tutur. Qorxur adam danışmağa. Daha sonra hansıda Süleyman. Bunun oğlanlarından biri bunu bilmirəm. Bax Süleyman yenə o da İbrahim kimi Şah İsmayılın yanında olur 1513-cü ilə qədər. Şah İsmayıl ki, Şeybani xan gəlir Xorasanı əhalini qırır falan filan. Əhalini qıranda olur. Şah İsmayıl təbii ki, onun üzərinə yeriyir. Bu vaxtı Şah İsmayıl Şeybani xanla döyüşdə olduğu vaxtı Süleyman Ərdəbildən qoşun toplayıb Təbrizə hücum edir, hakimiyyət ələ keçirmək üçün. Təbii ki,
Şah İsmayıla üsyan eləmək nə ola bilər axırı? Hə də anladım yəni. Öldürülür. Çox normal olaraq. Amma digər iki qardaş haqqında məlumat yoxdur. Davud və Həsən haqqında həqiqətən məlumat yoxdur. Böyük ehtimal onlar heç bir fəaliyyətlə məşğul olmadıqlarına görə, ya təkkədə olublar, ya nə bilim şeyxliklə məşğul olublar, ona görə sufilik nəzarətlə məşğul olublar. Ona görə böyük ehtimal haqqında məlumat yoxdur. Birini oxumuşdum, elə yazılmışdı ki, siyasətdən bezib də, yəni bu qırğınlardan uzaqlaşıb böyütmək elə o ki. O da ola bilər, amma tam məlumat mən görməmişəm. Anası 3-cü həyat yoldaşı dedim, adı bilinməyən. Şeyx Heydər öldürüldüyü vaxt onun qatili Ağqoyunlu bəyi var, sərkərdəsi. Bu 3-cü xatun gedib onunla evlənir. Evləndiyini görə Şah İsmayıl hakimiyyətə gələn kimi onun kəlləsini alır. Hə, böyük mü boğdurar? Hə də. Qadınlar kəlləsini alır deyəndə başını kəsmirlər də, yəni öldürür də, edam elətdirir. Şah İsmayıl anası Aləmşah bəyim isə Şah İsmayıl hakimiyyətində sağ olur və ana xatun bilmirəm, haqqında məlumat yoxdur, amma Aləmşah bəyim sağ olur və hakimiyyəti illəri boyu ona dəstək verir, anasından məsləhətlər alır. Anası da elə belə qadın deyil, Roma Pontusun qızıdır, Uzun Həsənin həyat yoldaşıdır. Yəni o qadınlar Uzun Həsənin qızıdır, üzr istəyirəm. Uzun Həsənin qızıdır da, yəni yenə də eyni şey. Hakimiyyət görmüş adam. Yəni də elə belə deyil. Hə, o mənada. Təməllidir. Sonra əslində bu sual çox yanlışdır, çünki ümumiyyətlə o dövrdə dövlət dili məsələsi tarix aspektdən yanlış bir şeydir. Dövlət dilinə danışıb, o teokratik dövlətlərdən danışırıq, amma yenə də Şah İsmayılın türk dilini dövlət dili elan eləməsi. Bunu yəni istifadə edirik. Mən də demişəm çox köhnə videolarımda ki, Şah İsmayıl türk dilini dövlət dili elan edib, amma o dövrdə dövlət dili anlayışı yoxdur. Ümumiyyətlə dövlət dili anlayışı Fransa inqilabından sonra konstitusiya milli dövlətlər yarandan konstitusiya söhbəti olandan sonra dövlətin rəsmi dili söhbəti ortaya çıxır. Doğrudur. Amma belə bir şey var. Orta əsrlərdə fars dili hakim dili idi. İndi necə ingilis dili hakim dilidirsə. Bəli. Bu səbəblə Osmanlı özü belə fars dilindən istifadə edirdi. Fars dilində şeirlər yazılırdı, əsas dillərdən biri sayılırdı. Eyni şəkildə də Azərbaycanda və İranda. Sadəcə Şah İsmayıl bu döngünü qırır. Bu adam ilk dəfə saraya türk dili gətirir. Türk dilindən məktublar yazdırtdırır. Ondan qabaq heç bir eləməyib, məsələn Ağqoyunlu, Qaraqoyunlu. Çox az olub. Başa düşdün? Bunun qədər yox, bunun qədər yox. Gözü də şairdir. Bunun qədər də yox. Heç belə deyim də sənə. Yəni oturub hesablasan 1 ya 2 olar. Bir dənə məktub, 2 dənə belə. Uzun Həsən məsələn Quran türkçəyə çevirməsi məsələsinə görə dedim. O heç. Mən rəsmi məktublardan danışıram. Dövlət olaraq sən dövlətə məktub yazırsan, onu türk dilində göndərirsən, rəsmi yazışma. Yəni yazışmanı türk dilində yazır adam. Biri var ki, türkçə nəsə yazsın. Ondan əvvəl türkçə yazılar var idi, türkçə şeirlər də var idi. Amma ilk dəfə türkçə heca divanında divan bağlayır Şah İsmayıl. Yəni şair olaraq bu bir. İkincisi sarayda türkçəni hakim dilə çevirir. Çünki bu aslında bunun başqa variantı yox idi. 69 dənəsi türkdür, cəmi 2 dənə. Biri farslı, biri kürtdür. Aslında bütün səyyahlar yazır ki, onlar türk dilində danışır. Ay sol. Yəni belə deyim də, Şah İsmayıldan sonra Azərbaycan dili mədəniyyəti formalaşmağa başlayıb. Çünki bu adam Azərbaycan sənətini formalaşdırıb. Bu əsas detaldır. Hə. Məsələn, mədəniyyət yaradıb da. Məsələn, digər dövlətlər mədəniyyət yaratma gücü olmayıb. Ağqoyunlu, Qaraqoyunlu, Atabəylər bunlar sadəcə gəlib köçəri tayfa dövlət yaratmaq prinsipləri biraz ora getdilər. Amma Şah İsmayıl mədəniyyət formalaşdırıb. Miniatür məktəbi yaradıb. Bu çox əsasdır. Çox önəmlidir. Çox önəmli. O dövrdə miniatür məktəbi yaratmaq çox önəmlidir. Hətta bizim miniatür məktəbindən Hindistan faydalanır. Osmanlı faydalanır. Başa düşürsən nətər yəni? Daha sonra şüara məclisləri təşkil edib, şairləri, alimləri himayə eləyib, onlara xüsusi maaş ayırıb, Füzuliyə belə maaş ayırıb bu adam. Başa düşürsən nətər yəni? Bir də bir şey deyim, dövlət dili məsələsində əgər dövlət dilini fars dili eləyib deyə fars dövləti deyəcəksə, onda mən Əhəməni imperiyasına Arami dövləti deyirəm, Semit dövləti. Çünki dövlətin yazışmaları, bütün bürokrat, administrativ işlərin hamısını Arami də hansıdır? Semit, ərəb dilinin qohum dilidir. Adamların bir də elitası və hərbiçiləri farsça danışıb, qədim farsça, Əhəmənilər, Xamenişilərdən danışıb, 2-ci Kirosdan zaten. O zaman mən də onlar görürəm. Yaxşı, Litvalılarda bundan sonra Ukraynalı deyək. Çünki Litvanın dövlət dili Ruteniya dili olub ki, Ukrayna dilinə yaxındır. Ya da ki, gəlin Polşa, Litva və yaxud da ki, Macaristana da deyək, Latın dövləti deyək. Çünki rəsmi işlərin Latınca çox məntiqsizdir. Yəni bilirsiniz, orta əsrlərdə milli dövlət yoxdur deyə dövləti ümumiyyətlə biz elita ilə yaxınlaşdırırıq. Deyir ki, bu elita hansıdırsa onun dövlətidir, o idarə eləyir. Rəiyyət ona vergi verir. Getdi. Ona görə Moğollara türklər idarə edib deyirik. Hətta sən bir şey deyim, 1948-ə qədər Heydərabad var, Hindistanın cənubu. Oranı idarə edən özbəklər idi. 1948-ə qədər. Mən həmişə deyirəm ki, sonuncu monarxiya Qacarlardı, amma sən deməklə Heydərabaddakı o türk nəslidir ki, o şeydən gəlir. Çin Qılınçxan. İlk nizam, Heydərabad nizamı var. Məsələn, burada baxırıq ki, bu elitadır, elita idarə eləyir və Səvi elitası türk olub dediyin kimi.
Və mənim indi verəcəyim sual həm son sualımızdır mövzuda, həm də ki mənə çox bax bu ən maraqlısıdır mənim üçün. Çaldıran savaşından sonra Şah İsmayıl həqiqətən depressivləşibmi? Hər şeydən əli çəkibmi? Mənə çox maraqlı gəlir. Çünki real ola bilər, adam inanmışdı. Yox. Nə düşünürsən? Şah İsmayıl belə deyim. Məşhurlaşdıran ən önəmli cəhətlərindən biri onun xarakteridir. Şah İsmayıl Çaldıran döyüşündə məğlub olur. Orada güclü sərkərdələri itirir həqiqətən, düzdür bunlar falan. Dostları falan. Dostları, uşaqlıqdan böyüdüyü insanlar. Amma depressiyaya düşmək nədir? Üstündən 1-2 il sonra Şah İsmayıl yürüşə gedir. Yəni zaten bu adam əgər depressiyaya düşübsə, Şəki, Şirvan, digər hakimlər necə cəzalandırır? Çünki onlar Şah İsmayıl xəyanət edirlər. Ordu göndərib cəzalandıra bilməz. Məncə əvvəlki ruh halı yoxdur. Yox. Bir də şeirlərindən özü ordunun başında yürüşə çıxıb Şərqi Gürcüstanı fəth edir. Şərqi Gürcüstan, o bilirəm o məsələni. Bir şey soruşum. Biz onu şeirlərindən öyrənsək daha yaxşı olmaz. Məsələn 1514-ə qədər şeirləri, 1514-dən sonra şeirləri. Sən oxumusan məndə. Fərq var hiss olunur yoxsa heç yoxdur? Müəyyən qədər fərq var, təbii ki də. Amma bu pessimistik və ya düşüşlə əlaqəli bir şey deyil. Başa düşdün? Daha çox sufiləşib elə bir, hə? Yox, daha çox sufiləşməyib yenə də. Yenə deyirəm. Şah İsmayıl zaten ondan sonraki dövrünə baxırsan, bu adam yenə at belində qılıncla gəzir hər yerdə. Gedir nə bilim Xorasanda üsyan çıxır, orana bastırır, gedir burada üsyan. Şah İsmayıl dövləti qurdu, əraziləri ələ keçirtdi. Əraziləri ələ keçirmək əsas deyil, onu əldə saxlamaq problemidir. Əsas düzdür. Yəni dövlətin əsas prinsipi budur. Ən əsas. Çox adam dövlət qurub, amma dövləti ayaqda saxlaya bilməyib. Onun qurduğu dövlət 200 ildən çox yaşayıb. Bunun da səbəbi Şah İsmayılın dövləti qurub 14-cü ildən sonra Şərqi Gürcüstanı yekunu vurandan sonra onu möhkəmləndirmə siyasətidir. Bu adam sənətkarlarla, digər şeylərlə dövlətin sistemini düzəldir ondan sonra. Sistemə daha çox vaxt ayırır, şairliyinə də daha çox vaxt ayırır. O deyir ki, "Vəsiyo, artıq mənə bu coğrafiya kifayətdir." Toplasaq belə deyə bilərik. O istəsəydi Özbəkistana gedib daha böyük fətlər də edə bilərdi. Çünki o Türkistan səfəri var, 200 min qoşunu, 40 min qoşunu darmadağın eləyir. O Mərv döyüşü. Əbülxeyir xanın nizəni ətər atırsa, buradan girir, oradan çıxır. Yəni Fulat Sultana oxla öldürür. Yazırlar ki, başının burasına vurub arxasından çıxardır. Oxla təkbətək döyüşdə. Şah İsmayıl dünyada ən çox təkbətək döyüşlərə getmiş şahdır. Ən çox. Ən çox. Ondan çoxu yoxdur. Yəni bir hökmdar olsun, şah olsun, ordunun Yaponiya tarixinə baxsa taparıq məncə. Yaponiyada samuray mədəniyyəti var. Onlar sən gəl, mən gəl, dururam belə falan bu söhbətdir də samuray söhbəti vardı, düzdür? Onların döyüş stili bu tərz stildə deyil. Mən nəyi nəzərdə tuturam? Bir hökmdar qoşunla gəlir, o bir hökmdar qoşunla gəlir, üzbüz dayanırlar. Qoşunun içindən çıxıb deyir ki, bu ən güclü kimdir, çıxsın məndən döyüşsün. Həm bu, həm qoşun içində döyüşür. Qoşun içində, yox, cəngavərdir, ona şübhə yox. Bunların hər ikisini əsas götürərək deyirəm ki, bunu eləyən Şah İsmayıldan çox adam yoxdur. Çox yoxdur. Mən çox maraqlı bir fakt da verim, sənə də xoş olar məncə. Ərəb xilafəti Sasanilər işğal edəndə 7-ci əsrdə bu dediyin ənənə var, iki ordugar var. Onun çox onlar deyilir. Ərəblərdə var da, zaten o mədəniyyət ərəblərdə çıxıb rədəz oxuyurdular. Bəli, çıx qarşı tərəfə. Sasanilərin general çıxırdı, hər dəfə ölürdü. Eləcə Sasani orduları uduzurdu. Çox qəşəng məlumat idi. İndi belə çıxır ki, Çaldıran savaşından sonra Şah İsmayıl böyük ölçüdə dövlətin daxili işlərinə fokuslandığına görə bu işi görmür. Depressivləşmə məsələsi deyil. Bəs içkiyə çox qurşanması falan bu. Yox, Şah İsmayıl. Deyirlər içkiyə çox qurşandı, Sətəlcəmdən öldü. Yox, Sətəlcəmdən ölməyib. Ərrədə bankasını dəyişmədi öldü. Bu nə demək? Sətəlcəmdən ölmə ehtimalı ola bilər, çünki o ümumiyyətlə içkiyə qurşanmaq söhbəti deyim, o fakedir, elə bir şey yoxdur. Bu adam şeyx idi. Və şeyxliyə görə olmaz zaten içki içmək. Yəni bəzi mənbələrdə mən görmüşəm, hə var Şah İsmayıl şərabçıdır falan filan. Mən bunu belə düşünürəm ki, yəqin ki, anti şeyləri yazıblar. Mən elə düşünürəm. Amma yəni o barədə kapsamlı bir araşdırma eləməmişəm. Amma Namiq Musalın dediklərinə görə deyə bilərəm ki, yox, içki içməyib. O nəydən ölüb deyim. Gəlir Şəkidə Ova. Aha. Şəki idi yoxsa Şirvan? Şəkidə. Ovda orada bir dənə təpə var. Ora Şah təpəsi deyilən, nə deyirlər? Orada ovlanma olmaz. Burada pis adətən pis sayılır, orada ov vurmaq olmaz. Şah İsmayıl deyir ki, "Ay kişi, nə danışırsınız hə, batil inansa." Şah İsmayıl məsələn belə adam idi, müasir düşüncə adamı idi. Nə belə şey olar? Gedir başlayır tap 10-15 dənə ceyran vurur orada gecə özü üçün. Gəlir şəşli eləyir. Oradan qaydanda həqiqətən də çox ağır xəstələnir. O qədər xəstələnir ki, yataqda qalmaq məcburiyyətinə qalır və vəfat edir. Anladım. İndi bəziləri deyir bəlkə zəhərlənib falan filan nə. Bunlar bir yerə də bağlayırlar. Düzdür, çox təmasib gözləfərlik belə bir şeylər də deyildir. Yox, zəhərlənməsi məsələsini demirəm. O hər şey ola bilər, onu bilmirik. Hansı gənc vəfat etdiyindən. Bir şey deyim.
çox utanc verici mövzudur. Bunu ümumiyyətlə qaldırmaq da yersizdir, amma deyirəm. Deyirlər ki, xanımın əsir düşür. Düzdür, bilirik ki, əsir düşmüş saldıran savaşında. Onunla bağlayırlar ki, güya ondan sonra depressivləşib. Yox. Buna da bağlı bir fikrini bildirir. Tarixdə mən belə deyim də, bəlkə Şah İsmayıl qədər iftira atılan ikinci bir hökmdar yoxdur. Yəni bu qədər bir xalq öz hökmdarına iftira atmağı mən görməmişəm. Əmir Teymur gedir şeyi udur, Yıldırım Bəyazlı udur. Avropa hökmdarı 6-cı Karla, təfəmmüzə Fransa hökmdarı 6-cı Karla məktub yazır ki, mən sizin uda bilmədiyiniz, onlar çünki birləşib Niğbolda uzmuşdular da, birləşib gəlir. Uda bilmədiyiniz hökmdarı məğlub eləmişəm. Zəfərnamə yollayır ona. Bununla belə Əmir Teymura heç nə demir. Şah İsmayıl heç elə bir şey də eləməyib ki, ona bir türkçülüyə protiv, İslam'a protiv bir şey də eləməyib. Amma yenə də ağzına gələn deyildir. Onun həyat yoldaşı nətər olur? Çaldıran döyüşündə Taclibəyim Sultan da digər xanımlardan fərqli olaraq həyat yoldaşı. Döyüşlərə qatılır. Və bu türk törəsidir ki, gedəndə hər şeyini götürürsən. Ailəvi, uşaqlar var ki, yəni ya mən qalacam, ya o qalacaq. Belə bir prinsip söhbəti var da. Orada Şah İsmayıl ağır yaralanır. 3 yerindən ox yarası, 2 də mərmi yarası alır. Və tarixdə yazır ki, Şah İsmayıl döyüşdən aparanda o artıq huşsuz vəziyyətdə idi qan itirməkdən. Hə. Güllə dəymişdi də, vurmuşdu. Çiyninə dəymişdi, ayağına dəymişdi. Bir də bir dənə ox yarası var imiş. Və onu o döyüşdən çıxartdıqları anda artıq huşsuz vəziyyətdə olub. Bu əyanların da başa Şah İsmayılı xilas eləməyə qarışdığına görə Taclibəyimi unudublar. Taclibəyim də döyüşə geri çəkilmə məcburiyyətinə qalıb. Bir gün xəbər alına bilməyib. Sonradan öyrənilib ki, o Xoy civarında bir yerdədir və oradan da Xoy hakimin evində. Xoy hakimin yanında. Böyük ehtimal Xoy hakimi də zaten döyüşdəydi. Onu aparıb gizlədib, sonra Şah İsmayılı gətirib təhvil verib. Zaten Çaldıran döyüşünün üstündən çox qısa bir vaxt sonra, 2 gün sonra Qızılbaşlar Sultan Səlimə ciddi hücum eləmək üçün hazırlaşdılar. Bunun xəbəri gəlir Sultan Səlim ona görə çıxır Təbrizdən. Təbrizdən 2 həftə sonra. Hə, 2 həftəmi yoxsa yox, nə 2 həftə? 2-3 gün sonra. 2-3 gün sonra. 3 gün sonra 3 gün qalır da Təbrizdə cəmi. Və Sultan Səlim Təbrizdən çıxıb gedir. Hətta yazırlar ki, onun qoyduğu qarnizonu bir gün içində yox edir Qızılbaşlar. Yəni gələn kimi yox edirlər. Heç Yeniçəlilərin heç vaxtı olmur. Yəni xanım əsir düşməyib. Onu demişlər 3-cü xanıma Bəhruzə düşüb. Bəhruzə də dəqiq. Yox, o da heç bir xanıma əsir düşməyib onun. Yəni bunların hamısı fake-dir. Bilsən nətər Şah İsmayıla protiv Osmanlı təbəəsi də müsəlmandır. Səfəvi təbəəsi də müsəlmandır. Bu səbəblə iki müsəlmanın arasında vurmaq üçün gərək qarşı tərəfə nəsə nifrət yaradasan ya da aşağılayasan. Nifrət yaratmaq üçün o əhalini qırır deyirlər. O nə bilim hansısa alimin məzarını açıb yandırır deyirlər. Şirvanşahların məzarını açıb yandırır deyirlər. Bu dəqiqə Şirvanşahın məzarını gedib ziyarət edir. Nətər yandırıb ordu yoxdur. Yəni belə baxanda Şah İsmayıl hakimiyyəti altındaydı da Şirvanşahlar. Əgər atalarının məzarını açıb yandıracaq qədər isə övladların yox eləyərdi. Elə niyə onlar hakimiyyətdə saxlayırdı? Qız alıb qız verirdi onların. Çox məntiqsizdir. Fake məlumatlar yaradırdılar. Saray tarixçilərinə pul verib yazdırdılar ki, yaz ki, onun atası belə idi, babası belə idi, o Kürd idi. O nə bilim, belə məlumatlar çoxaldırdılar. Və çox düz deyirsən, əslində o Kürdlüklə bağlıdır. Mənbəni də götürən Avropa tarixçiləri onu Avropanın önəmli jurnallarında yayımlayırlar və beləcə Wikipedia digər şeylər onları daha əsaslı görür mənbə kimi istifadəsini. Çox doğru dedin. Əslində mövzunu çox genişləndirmək olar. Bir dənə Şahqulu üsyanında da bir fikri bildirim 5 son. Mən xoşuma gəlir, davam elə. Şahqulu üsyanı bilsən 1511. Hə, Şahqulu üsyanı Şah İsmayıldan xəbərsiz yarandı. Ay, sağ ol, bunu bilmək istəyirdim. Aha. Hətta Şahqulu üsyanından üsyançılar Şah İsmayılın yanına gəlib çatanda Şah İsmayıl yerli əhaliyə zərər verdiklərinə görə onları cəzalandırır. Düz məsələdir bu. Başa düşürsüz? Yəni bu adam əgər yerli əhaliyə divan tutan adam idisə, niyə üsyançıların əhaliyə zərər verdiyinə görə cəzalandırıb? Demir, sən dövlətlə döyüşmüsən, ona görə cəzalandırıram. Hə, ona görə də əlavə şey deyir ki, siz öz təbə olduğunuz hökmdara qarşı çıxmısınız, mənim üstümə gəlmisiniz. Mən sizdən belə bir şey istəməmişəm. Yəni əslində deyib ki, belə bir şey istəməmişəm. Niyə bunu eləmisiniz? Konkret bunu deyil. Anladım. Başa düşdünüz? Amma yenə bunu yox Şah İsmayıl adam fikirləşib Anadolunu o vaxtda Anadolu anlayışı belə yox idi. Yox idi Anadolu anlayışı. İndi var Anadolu anlayışı. O vaxt türkçülük, milliyyətçilik anlayışı da yox. O tayfalar da oradan düz Xorasana qədər bir dağılmış tayfalar idilər. Karaman bəyliyi oradaydı, nə bilim. Karaman bəyliyi də sağ idi. Yox. Karaman bəyliyi Fatih yox eləmişdi onu. Bəli, Ağqoyunlu dövrü. Ay düzdür. Prost qarışdı. O bəylilər var idi amma yenə. Çox yaxşı, təşəkkür edirəm. Xoşdur qardaş. Yəni mən belə çox şey öyrəndim bu mövzuda. Minnətdaram ona görə. Həqiqətən deyirəm, çox şey öyrəndim səndən. Təşəkkürlər. Bu mənbələr hamısı aşağıda olacaq. Yəni kiminsə araşdırmaq istəsə baxar. Uğurlar diləyirəm. Təşəkkürlər.